Dostlar, hər vaxtınız xeyir olsun. Böyük Xırdalanda əla bir yerdə, Prospekt yoluna yaxın, Köhnə bazara piyada məsafəsində Kristal 2 bir yaşayış kompleksinin 100 metr məsafəsində yerləşən 5 mərtəbəli yaşayışlı yeni tikili qazlı liftli kupçalı binanın 5-ci mərtəbəsində, üzr istəyirəm, binada lift yoxdur, lift dedim. Ümumi sahəsi 63 kvadrat metrdən ibarət olan 3 otaqlı, kupçalı və görünən əşyaların çox hissəsi qalmaq şərti ilə satılan mənzil çəkib sizə təqdim edirik. Bura mənzilin deməli yataq otağıdır. Balkon hissəsini qardaşım göstər, oradan balkona çıxışı var. İdeal bir variantdır. Əla qiymətə təklif olunur və fərqli satılır burada. Digər bir uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı kupçalıdır. Ən əsası odur. Deməli gəl buranı göstərək. Giriş hissəsi, sef, qapı. Əla təmiri sanuzeli, bütün aksesuarlar quraşdırılıb. Burada isə mətbəx. Mənzilin isitmə sistemi kombidir, aparat və radiator tam hazır vəziyyətdədir. Mətbəx mebeli, kombi, kondisioner, yataq dəsti, çox əşyalar saxlanılır. Kupçalıdır və təcili satılır. Qiymət 87 min manatdır. Bu da son deyil. Real alsansa gəl səninlə qiymətə razılaşacağam. Sağ olun.